şey, bu kadar sonra çimsiye bağlı. Kısa ne etmişe, məlumat veririm size. Sonra kim gelmişler, arkalanın her şey burada var. Spektrilerde, mermilerle, aldığım maddelerde, öptüğü hamısı. Ama yine bir kısa, 5 on derece, ben vaxta zaman geçirdim. Böyle başladım. Demek ki, ben məqsədim ne oldu? Məqsədim oldu ki, çok zəhərli, tərkibində sərbəst labodifenin çok olan bir polikamerin, fenofarmadiyi rəqəmətdir. Onun miqdanı 13-15%-dən aşağı salın. Hal-hazırda modifikasiya olunmamış fenofarmadiyi rəqəmətdir. Sənayədə də, ədəbiyyətdə də, hər yerdə sərbəst labodifenin 15-16%-dir. Onun qarşısını aldı, bu da həm ekoloji cəhətdən, həm də iqtisadi cəhətdən çok böyük keçilərə rəqəmətdir. Ona görə də, bu məqsədi həyata keçirmək üçün tərəfdən bu işi akademik Ramiz Rizayev, Ramiz Qasımsı Rizayev'in rəhbərliyində mən bu plan hamilə 1982 ildə başlamışam bu işi. Və bu iş 1987-ci ildə müdafiə olunmuşdu. Mən bu plan hamil fenofarmadiyyə əvvəlləri sintezə olmuş. Necə çevirdim ki, sənaye miqyasında bir komandada bağlamışdım onun rəhbərliyinə. Moskvada, Zagorski şəhərində aparı onun əsasında alınma qatmaqda olur, Zagorski alınma kümrəzadır revirlərinin çox çətin tapılmayan, yəni bu rezansın matrafin alifamerinə modifikat olunu əvəz etmişik. 300 ərkət revirlə almışıq, orada onu qalmışıq. Arkad Dürkür Şivarsın rəhbərliyi ilə orada onu qaşıb yalnızda bir başa. Rəhbərliyi ilə burada istəyirmiş, istifadə keçmişdi Zagorskida. Deməli, Fadimov bu demirlərin 108-dən 408-dən yüksəlmişdir, patentlər almışdır, mənim işarətlər namları almışdır, bu bir cəhətdir. Ve bu damlanımda çox sahəli işlər görmüşüm. Örtülər almışıq, individual farmaziyalar işlər və s. Yapışqanın hamısı da buna var və onların hər birinə də biz, hər birinə də biz patentlər almışıq. Müdafiə patentləri durumdur. Amma təkcə onunla yox, bax, təkcə onunla yox, qaçacaq. Tək birinci heç dəfə amin var. Benzobaramin, benzolamin, benzamin, asetamin, amindən 4 amin qrupu ilə, sonra 9 amin qrupu olan bir mamilərlə modifikasiya edib, sonra amin efirləri ilə akademik vaxt məlumə Profesör Sevinç Xanlıq və Nicət Xanlıq işlərini onların aldığı mamilərlərdən də benzofarmadiyyədə istifadə edirik. Doymamış alifatik üzvü birləşmələrlə biz 4 maddə o sahədə yaparmışıq modifikator. 4 modifikator asetiləmiyyat, rəhmətli Səhvş Məqlinin qarayının aldığı monomerlərinin modifikasiya olunubdur. Propardi refirləri ilə və s. Deməli, mən bu monomerləri mənə verən bizim hal-hazırda Ramiz Zahirindən başlamışam ona minnətdarlıyım da. Əl-Məhməd Şabanov, Əl-Məhməd Məlum veribdir mənə bir neçə bu Amit qrupla o birləşmələrdən 5 dənə aspirantlarda ona müdafiə edib. Məqsədimiz həmişə bu birləşmələrdən görək hansı daha çox bu fenolun miqdarını aşağı salır. Və biz buna 0.5%-ə qədər, hətta istəyir fenolsuz arqlamayalı. Amma buna tam, heç yaxınlar da birini göstərmişlər, 0.3%. Mən onu da aldım, o da gəldim, 0.1%-ə yaxın çıxdı. Nəysə, və bu işi biz davam edəməkdə məqsədimiz ekoloji, təmiz, fenofarmadiyyada. Nəyə görə ki, burada yarışmışıq? Fenofarmadiyyada edəməli, çünki asan alınan fenofarmadiyyada müalişdir. Fenofarmadiyyada bu xanbal bazası genişdir. Fenofarmadiyyada edəmərinin, deməli, təlabat çoxdur. Bu nöqtəyə nəzərdən var, bunun o çatışmayan kəhətini, köyrəşliyini aradan qaldırmaq, istəyən davamlılığını artırmaq, yapışqanlı qabiliyyətə göstərmək bizim əsas məqsədimiz olmuş və mən 30 manomer ilə, 30 manomer ilə bu işi həyata keçirmişim və onların hər biri də orada nümunələr vardır. O manomerlərdə alınan aligomerlər var. Şüşənin şüşəyə, o aligomerlər əsasında isə kompozisiyalar almışım. Örtüç kompozisiyası, yapışqan kompozisiyası, inhibitor kimi istifadə eləmişim. Müxtəlif bir faz alınmıqda, iki faz alınmıqda, hidrogen sulfitli, hidrogen sulfitsiz bay sularında 4 dissertasiya müdafiə olunubdur. Bu işçilər əlavə, indi iki işçilər dissertatla bu sahədə işləyir və bu sahədə işlərimizi daha da genişləndirmək məqsədi ilə aparılır və bunun dərinliklərinə gedək məqsədi. Baxmayaq ki, benzobaramin işlərlər Azərbaycanda
Ramzi Qudayevin rəhbərliyinə alındı tələb 80-ci illərdə. Elektron hamilə də həmçinin. Amma bunun öyrənilməsi çox sayılı məqalədir. 50-yə qədər məqalə xaricdə çap olunub. 200-ə yaxın bu sahədə məqalələr çap olunubdur. 25 patent alınıbdır. Amma yenə də bunu bu işdə nəyə görə bu işdə bunu öyrənəcəm? Mən bu işdə doldurucunun miqdarından asılı olaraq bu proses necə gedir örtüklərlə? Onu öyrənmişim, onu dikayəsini çıxartmışım. Baxam, onun bir çox göstəricilərdir. Əsas da bizdə məqsəd aldığımız təmiz ekoloji fenol formaldehid aliqəbirin tətbiq sahələridir. Gördüyünüz bu cədvəldə biz onun tətbiq sahələri geçirəm. Məsələn, yapışdırma kompozisiyası almışıq, şüşəni şüşəyə yapışdırmışıq, hazırda dəmiri dəmirə yapışdırmışıq və paketlər də burada da var. Sonra, asfalt paratın ürvətdən köşüklərdə burada istifadə olunubdur. Karbonizəyə qarşı inhibitor, bak boyu örtüyü almışıq. O da, burada biz konkret bu işimizdə, bu son işdə olan oksit şlamı ilə. Məqsədimiz nə olur? Tullantı olan bu doldurucularından bir bu birləşmələrdən doldurucu üçün istifadə edir. Bu oksit şlamının bilirsiniz, tərkibində oksitlərdir və ondan istifadə edəmişik. Burada onun da örtüyü var. Sonra kömür də, kömür də texniki kömür görmüşük. Yod istehsalında bülüsü atsa bir kimi istifadə olunur kömürdə. Və o, Ramada da yığışıb bağlıdır o bir dəkə. 5 dəfə, 6 dəfə o aksor bəcimi istifadə olunurdu. Sonra o tutulurdu. Sonra onu kombinasiya təmiz, 1000 dərəcədə onu təzədən təmiz, yenə də alınmırdı, yığılıb qaldı. Onun biz radioaktivliyini öyrəndir akademik sistemində. Sonra onun örtü üçün istifadə edir. Çox yaxşı belə bir örtü ilə burada alınırdı. Və bu örtü texniki doldurucu kimi texniki çöməkdə istifadə edəmişik. Və bu örtüdən, bu texniki çöməkdən doldurucu kimi istifadə edir. Burada oksit şlambını istifadə edəmişim, benzoqlanmanın, fenoqlanmanın, benzoqlanmanın. Burada isə, bunu da biz çox, buna da bizim xaricdə da məqaləmiz çıxır, patentdə də haberimizi. Burada da qoz, fındıq, deməli kömür, yod istehsalı tullantısıdır. Oksit şlambı alinitin emalı prosesində alınan tullantıdır. Müxtəlif təbiətlidirlər, orada oksitlər, bir burada karbondur, bir də biopolimer götürmüşüm. Üç müxtəlif biz götürmüşük doldurucu makaliti. Bu makaliti uşaq kravatlarıdır, başqa yerlərdir, lakına böyürlər, fenofanmal deyilindən özürsünüzdə İrandan gətirilir, evdə iyidən uşaq da yatağını alınır, sizdən alınır. Biz məlavə gəldik ki, biopolimer götürək və biopolimerlə bu ekoloji, hazır aldığımız ekoloji benzoqlanmamı və lopatmal deyilindən bu doldurucuları əlavə edək və təmiz lak alaq. Və o laqdan mebel sanayisində istifadə edilmiş. Və burada bu biopolimer qoz, fındır və badam qabığı ilə təmizləmişik. Bu işlərin bir çoxu elə kimya proseslərində çarılıq dikkatisələr də var, yam eyri də var, hamısını bunu həm bu tozun özünə ödəmişim, həm o benzoqlanmanı öyrənmişdir əvvəldən, tərəfi öyrənmişdir, benzoqlanmanı o qədər öyrənmişik ki, daha onu belə ədəcək yerlər. Amma bu doldurucuların necə təsir etməlini də bu son zamanlar, xüsusilə bu biopolimer necə təsir edir, biopolimer doldurucular necə təsir edir, onu çox maraqlı nəticələr almışıq və indi onları göstərəcəm. Və bunu biz təşrif edəmişik ki, gələcəkdə mebel sanayisində xüsusilə də uşaq kravatlarındadır, düzəldədir. Bu, çünki fenol formaldehid özü cənub 0.5% fenol qalır və bir də ki, tullantıdır da, qoz qabığı, fındıq qabığı, ayrıca badam qabığı. Üçünü də biz öyrənmişik və bu malın necə təsir etməli yaradır. Bir də indi o sırada da mütləq başqa. İngibitor kimi istifadə olunubdur elə bir zorlanmanın. Bir fazalı 10% aşkına mühürdür, öyrənmişik. Burada öyrənmişik ki, metod kimyəni. Pazoliza gedir, onu öyrənmişik, yaxşı böyük, orada da böyük. Metanet, rezonu. Sonra içi fazalda hidrogen sürücü. Və burada, dədən hibriblar üzərində bilir ki, fenol formaldehid paratəmizləşməsindən alır, o məlumdur hamıya. Amma üçüncü malum ilə çeç olmasına əlavə eləmişim. Və benzoqlanmanın burada sopalı paratəmizləşməsi adlandırır. Əvvəl 2 ay qəmər alınır və yaxud buna formal qəmər deyir. Sonra alır bu benzoqlanmanı fenol formaldehid qəmərini. Də bunu həm turş mühit qalmışıq, həm qalanı mühit qalmışıq, həm sahələrdə deyilməkdir, çox geniş öyrənmişik.
Sonra çeşitli terasında öğretiyorlar. Öğrenmişim, fizika temelçisi, sinolojisi var, fizika mekancısı, eksploatasyonu var. Olmazsa üzücü. Müasir terapetisi var. Çeşit kısa. Asal fiziki, bu da çeşit fiziki dediğim. Ancak orada da gördünüz arkadaşlar. Örtüş kompansiyonu, tercih neden? Ben de anlamı, epoksi diyen, bu da diyen litri parçma denilmişim. Sonra bu alikamerları ve bunu da göstermişim. Doldurucunun miktarına nasıl öğrenmişim? Doldurucunun miktarına dolandı, çok da olandı, az da olandı öğrenmişim. 7 demeli 5, 10 arası öğrenmişim. En yakın cerrahimiz 7, 10 da 5 çiftleşmesi götürmüştüm. Bunun hangisi? Bütün 30 aldığım yeni tercihli modifikasyon olmuş, fenotip modeli, hangisinin hikayesi de öğrendi. Nüvenler litrizansı, yavet de öğrendi. Efendim, defa da öğrendim, defa tekrar da öğrendim, üyep de öğrendim. Sağ olsun bizim akademi, hani üstlükler, üniversiteler, her yerde aspirantlar, magisterlerle birce bir meşter açan kimi ve kulağını böyle öğrenmişiz. Burada da kulağının mübarisası vermişik. Yani çift burada biz de izahatta yazmış, antikçilerde de megalelerimizde bulur ki, subut edilmişik ki bu sopalı kandesleşme, çinyali manifasyadır. Burada da ceden prosesler de yani doldurucu ile götürüp aligomeri. Doldurucu aligomeri alakalandırıcı. Kaçıklı biraz düşün. Burada ama biz bu doldurucu neyle təsir edir mərzini? Doldurucu ile ne kadar narın olursa, çok narın olmuş. Doldurucu ile alakalandırıcı sətdə belə bir dispers faza yaradır. O, daxilən gedir və nəticədə bir yaxşı, orada da kinyarlı proses gedir, o da suda getirilirdi. İndi vaxtı yoxdur. Burada da bundan detaltev öyrənmişik və 200 dərəcədə termiki destruksiya, bu bura 200 dərəcədə qədər örtü yardası istifadə olunmalı, təşrif olunur. Heç bir dəyişik böyle, kinyarlı dəyişiklik, o da nə olur ondan sonra onu da öyrənmişik. Deməli, hər biz 200-dən, 150-dən başlayalım. Hər dərəcədə tam buradan sonra bunu destruksiyasını öyrənmişim. Və sonra da 200-dən sonra orada olan məsələn azotdan, azot oksidlərin çıxması, onların da həm hikayesini çıxartmışıq hamısını, onların həm element analizini eləmişim. Və ümumiyyət ki, burada da doğrudan proses necə gedir? Bəlkə də verəcəksin, bu xanım da sual verdi bizim rəfamcımın. Dedi, bunu su udma qabiliyyatında öyrənmişim. Və burada bərkidilməmişdik, bərkidilməmişdik, bərkidilməmişdik. Bərkimə dərəcəsi də həm sular, həm da birisi böyrədir. Bax, siz də daha baxdı olun. Buyurun, baxa bilərsiniz. Sağ olun, görmək. Sağ olun, bu yamerlə, bu qarşıqda nəyə öyrənirsiniz? Yamerlə öyrənməyəm. Yamerlə, biz yamerlə əsasən öyrənirik ki, birinci benzobağlarının özünü formulasını dəqiqləşdirməkdə öyrənmişim. Benzobağlarını fenot formalıyla almışıq. Onun formulasını dərdə, onun yamerini də elədi, hikayesini də elədi. Özünü alaqlarını